Sabahın xeyir olsun bütün Azərbaycanım. Sabahın xeyir olsun bütün həmvətənlərimiz. Hansı ki bax dünyanın hər bir ocağından, hər bir nöqtəsindən bizi izləyirlər. Bugün bayram abahavasından davam edirik. Bilirik ki, bilirsiniz ki, axır dünəndən biz başlamışıq bu bayram əhval ruhiyyəmizə. Elə bu cürə də davam edirik Nurani ilə mən bir yerdə. Çünki bugün biz iki bayramımızı qeyd edirik. 2013-cü ilin son səhər çağı verilişindəyik. Hə Nurani, necə, əhvalın necədir? Əhval ruhiyyə dünəndən bugünə qədər çox yaxşıdır. Xüsusilə bu günləri əzizlərimiz bayram günüdür. Bu günləri dünya azərbaycanlılarının həmrəlik günüdür. 31 dekabr və dünyada yaşayan 50 milyondan çox Azərbaycanlı məhz bu gündə bir araya gəlir, öz həmrəyliklərini nümayiş etdirirlər. Ümumiyyətlə, biz xalq olaraq həmişə mehriban olmuşuq, təbii ki, həmrəy olmuşuq. Bugün özəlliklə, bax, o möhtəşəm bayramımızı, necə deyərək, sizinlə bərabər, yəni bizim tamaşaçılarımızla bərabər qeyd edirik. Həm də ki, artıq sayılı saatlarımız qalıb ki, biz yeni ilimizi qarşılayacaq. İlan ilini yola salırıq. İlan ilinə sağ ol deyirik, at ilinə xoş gəlmisən deyirik. Və bu ildə hər birinizə can sağlığı. Ən əsası sevgi, məhəbbət arzulayırıq. Çünki astroloqların dediyinə görə... Astroloqlar belə bir fərzi söyləyirlər ki, bu il sevgi və ehtiras ilidir. Yəqin ki, yaxşı olar. İnşallah. Hamı sevilər və sevər. Və mən bir daha can sağlığı, xoşbəxtlik, ruzu, bərəkət dolu bir il arzu edirəm hər birinizə. Fürsətdən istifadə edirəm. İlk növbədə xalqımızı təbrik elədik. Və bizi həyata gətirən valideynlərimizi təbrik edirik. Valideynlərimi təbrik edirəm. Bütün Lider telekanalının, başda rəhbərliyimiz olmaqla, bütün bax, Lider kanalının, bütün bax, ailə heyəti, ailə üzvlərini təbrik edirəm. Və təbii ki, sevənlərimi təbrik edirəm, dostlarımı təbrik edirəm. Nurani, sən də təbrik edirəm, biz o fürsətdə istifadə edirəm. Mən də qoşuluram Aynurun təbriklərinə və elə ikimiz də birlikdə səhər çağının bugünkü tamaşaçılarına deyirik, sabahınız xeyir olsun. Və bugün də sevilən, seçilən, dəyərli sənətçi qonaqlarımız, bax, bu studiyamızda olacaqlar, çox gözəl mahnılarla, musiqilərlə sizləri salamlayacaq. Həm sabahınız xeyir olsun deyəcəklər, həm də bayramınız mübarək olsun deyəcəklər. Bayramınız mübarək. Zaman itirmədən davam edək və elə ilk qonağımızı dəvət edirik. Buyuraq.
Dünya Azərbaycanlıların həmrəlik günü münasibətilə xalqımızı bir daha ürəkdən təbrik edirəm. Bir daha yeni iliniz mübarək olsun deyirəm. Sizin de. Güzel bir musiqimiz səslənsin. Gəlsin musiqimiz. Ay güzel,
Azerbaycani Azerbaycan halkının büyük bayramını tebrik ediyorum. Ona göre Azerbaycan şimdi inkişaf yolundadır. Bu halkın evlatlarının dünyanın her arasında olur olsun. Yani öz devletine yönelik olmalıdır. Bu onların geleceği inkişafına daha da büyük tesir gösterecektir. Bir daha tebrik ediyorum tüm Azerbaycanlıların bu büyük bayramını. Bu arada teşekkürlerimizi bildirmek istedik verişimizde destek olan sponsorlarımıza ve Sunny Group'un adını çekmek istedik. Hürmetli hanımlarımız, bildiğiniz gibi Sunny Group, bak bu yeni yıl öncesi sizin için inanstan istehsalı olan 2014 yılın modelleri olan şubaları 50% indirim etmişti. Bak bu kampanya Sunny mağazalarında yeniden devam etmektedir. Ona göre buyurun müraciət edin Sunny mağazasına. Növbəti teşekkürümüz Alliance Group'adır. Alliance şirketidir. Artık 2004 yılından Azerbaycan tikinti bazarında fəaliyyət göstərir. Təbii ki, təmirdən öncə və yaxud da ki, bir ev tikdirməmişdən öncə insanlar düşünür ki, bunu kimə həvalə eləyim ki, tez bir zamanda və xoş sonluğu ilə, nəticəsi ilə bax, həmin o sahibkarı sevindirsinlər. Bu, artıq bax, bunu düşünməyə ehtiyac yoxdur. Çünki Alliance Group şirkəti bax, bütün təmin edəcək, bütün sizin istəklərinizi, arzularınızı. Olur ki, təmirlə bağlı bir işiniz varsa, düşünmədən Alliance Group'a müraciət edirsiniz. Növbəti təşəkkürlərimizi bildirmək istəyirik əzizlərimiz. Lider beynəlxalq pul köçürtmələrini, əgər doğmalarınıza, yaxınlarınıza çox rahatlıqla, qısa zaman kəsiyində pul köçürtməsi etmək istəyirsinizsə, buyurun müraciət edin Lider beynəlxalq pul köçürtmələrinə. Telefon nömrələrini ekranlarımızdan görürsünüz. 012 ilə 511 1158 zəng edin, əlavə məlumatları toplayın. Bir də informasiya dəstəyimiz olan Favorit saytına təşəkkürümüzü bildirmək istəyirik. Nəzərinizə çatdırın bizim saytımızı favorittv.az, favorit-tv.com. Bax, bu sayt vasitəsilə həm siz bizim, yəni bizim səhər çağı verişinizi dəfələrlə izləmə imkanınız var, izləyə bilərsiniz. Ürəyinizdə olan hər hansısa bir mövzular var ki, biz hələ də toxunmamışıq və yaxud yenə də təkrar istəyirsiniz toxunaq. Odur ki, elə bax, orada yaza bilərsiniz. Pulsuz elanlar, ev alqı-satqısı ilə bağlı, işə düzəlmə ilə bağlı, bax, bütün bu elanları da favorit saytında yerləşdirə bilərsiniz. Əzizlərimiz və biz son olaraq təşəkkürümüzü bildirmək istəyirik Lili Art Qrupa. Çünki dünən də, bugün də bizim studiyamızın çox gözəl bəzənməyində Lili Art Qrupun xüsusi xidməti var. Lili Art Qrupa müraciət edə bilərsiniz. İstər sizin toy düyünüz olsun, istər yaxınlarınızın ad günü olsun. Bax, bütün bu şənliklərdə çox gözəl dekorçular var, rejissorlar var, dizaynerlər, rəssamlar çalışırlar və sözsüz ki, Aynur xanımın başçılığı ilə, Aynur xanım, sizi də təbrik edirik. Və 2014-cü ildə Lili Art Qrupa yeni-yeni uğurlar diləyirik. Belə təvəzzükarlıqdan biraz uzaq olaraq demək istəyirəm ki, doğrudan da hər birinizin yolunuzu gözləyirik biz də Lili Art Qrup komandası olmaqla. Hər birinizi dəvət edirik bizim bax, o möhtəşəm yerimizə və inanın ki, sizin bayramlarınızda, kreativ günlərinizdə, bütün o toy şənliklər hamısı, yəni xına, orada möhtəşəm bir şəkildə, komanda şəklində iştirak edəcəyik və siz də bundan məmnun qalacaqsınız. Türk diyarını, Azərbaycanımı yeni münasibət təbrik edirəm. Bütün bu lider kanal işçilərini, heyətini təbrik edirəm. Şəkür. Dəniz parlayır, bu ürək sənsiz, yaman darıxır. Gəlmədin, niyə gözlədim səni? Gəlmədin, niyə gözlədim səni? Gəlmədin, niyə gözlədim səni? Gəlmədin, niyə gözlədim səni?
Bak gelip geçir, hiç ne değişmir. Kalbdeki ümit sönüp geçmir. Gün böyle geçir, hasretindeyim. Unutma seni ben sevirem. Sema karaldı, güneş de battı. Ayla ulduzlar ışıldattı. Gece Hezer'in sahilinde ben seni gözledim. Gelmedin neden? Gözledim seni, gelmedin niye, gelmedin niye, gözledim seni, gelmedin niye, gelmedin niye, gözledim seni. Devam edirik Nurhan'a. Əzizlərimiz, hörmətli tamaşaçılarımız. Papağım hoşuma gəlir. Əladır, süperdir. Sənə al da yaraşır, şal da yaraşır. Və bu günləri səhər-səhər bizim studiyamıza növbəti yaraşan müğənnimiz Mətanət xanım İskəndərlidir. Respublikamızın əməkdar artisti. Salamda xeyir olsun. Beç də maladay. Mən o qədər o xanımı istəyir. Baba, bu Mətanət xanım o qədər çox olsa özlə bilir. Özlə bilir canım. Şar. Həmişə belə gəlir. Bu xanımda şarım var. Maşallah, mankenlər kimisiniz? Bəli, bəli. Poduma çıxırız. Bura elə podiumdur, məsələn. Maşallah, maşallah. Oya bax. Həmişə belə uca olasınız, həmişə zirvələrdə olasınız. Boyunuz kimi. Çox sağ olun, məsələn. Mən də hamınızı salamlayıram. Bu yeni il günündə bir neçə saatdan sonra artıq qədəm qoyuruq atilinə. At muradı, hər kəs muradına çatsın bu ildə. Kimin nə muradı, kimin nə arzusu varsa, bütün xalqımıza mən bunu arzu eləyirəm. Hər zaman bütün evlərdən musiqi səsi gəlsin, körpə səsi gəlsin. Amin. Allah Taala hamını xoşbəxt eləsin, bol-bol ruzumuz olsun, dünyamız salamat olsun, xoşbəxt yaşayaq hamımız. Təşəkkür edirik, amin, amin. Bu gözəl arzulardan sonra gözəl bir musiqi. Gözəl bir musiqi. Elə indi oxuduğum mahnında da belə bir şey, söz vardı, sultan olsan, baş tacın mən olaram. Yeni bir mahnı. Baş papağımız. Asıl başım da mən olaram.
sende çiçeğim, ömrüne bezeyim. Ben olarım, ben olarım, ben olarım, ben olarım, ben olarım, ben olarım. Kurban ol bilesine, ne deyim bilesine, kurban ol bilesine, ne deyim bilesine. Kimi kimi dolaram nefesine, hava kimi kimi dolaram nefesine, kurbanam bilesine, ne deyim bilesine, ah kurbanam bilesine, ne deyim bilesine. Çiçeğim, ömrüne bezeyim, ben olarım, ben olarım, ben olarım, ben olarım, ben olarım, ben olarım. Teşekkürler. Nurhanə, deyirəm ki, başımız qarışdı, oynayırıq, deyirik, gülürük, amma ki, təbii ki, bizim dəyərli sponsorlarımız var ki, hər zaman bax, il boyu bizimlə bərabər olublar və onlara təşəkkürlərimizi çatdırmalıyıq. İlk növbədə təşəkkürlərdən öncə bayramınızı təbrik edirəm hər birinizin. Elə başlamaq istəyirəm, hər zaman bərabər olduq, bizimlə bərabər olan Saniyədən. Bilirsiniz ki, əziz tamaşaçılarımız, elə Saniyə mağazalarında siz sadəcə şəxsiyyət vəsiqənizlə və bir şey də yenə də sizlə nəzərinizə çatdırım ki, həm rayon, həm də şəhər qeydiyyatında olan şəxslər sadəcə şəxsiyyət vəsiqələri ilə ilkin ödənişsiz və arayışsız, elə yerindəcə banka getmədən məişət və texnika avadanlıqlarını çox sərfəli kredi şərtlərindən ala bilərlər. Bax, məsələ Saniyə mağazalarından. Hərbi qulluqçular, kursantlar, tələbələr də bu şərtlərdən istifadə edə bilərlər və bilirsiniz ki, gözəl xanımlarımız, Saniyə mağazalarında çox dəbli Yunan istehsalı olan xəzərli şubalar var. Və çox az, bax belə, necə deyərlər, vaxtımız, sayılı saatlarımız qalıb ki, bax bu aksiya bitəcək. Çünki bilirsiniz ki, aksiya keçirilirdi ki, 50% endirim şubalarda. Odur ki, elə zaman itirmədən yolunuzu tutursunuz Saniyə və elə gedirsiniz, şubaları alırsınız. Bəylərimiz əgər hələ yeni il hədiyyəsi almayıblarsa xanımlarına, odur ki, hələ də gec deyil, yollanın Saniyə mağazasına və bu gözəl şubaları əldə edin. Hörmətli tamaşaçılarımız, növbəti təşəkkürümüzü bildirmək istəyirik Alyans qrupa. Əgər siz evlərinizin, ofislərinizin, iş yerlərinizin daha gözəl dizayna malik olmağını istəyirsinizsə və yaxud evlərinizin təmirə, tikintiyə ehtiyacı varsa, buyurun müraciət edin Alyans qrupa. Çünki Alyans qrupda fəaliyyət göstərən bütün mühəndislər və ustalar doğrudan da işinin peşəkarlarıdır və sizin zövqünüzə uyğun olaraq onlara təklif etdiyiniz məkanı təmir edəcəklər çox gözəl və yenidən sizə qaytaracaqlar. Və növbəti təşəkkürümüz isə Lider pul köçürmə sistemlərdir. Əgər yaxınlarınıza, əzizlərinizə, övladlarınıza, uşaqlarınıza, dünyanın harasında olursanızsa olun, sərfəli şərtlərlə tez bir zamanda pul yollamaq istəyirsinizsə, bunu Lider pul köçürmə sistemi vasitəsilə həyata keçirin. Sizə yaxın olan beynəlxalq Lider pul köçürmələrini soruşun və bu məlumatı alacaqsınız. Əlavə olaraq, lidermt.ru saytı vasitəsilə və əlaqə nömrələri vasitəsilə siz bütün bu məlumatları əldə eləyə bilərsiniz. Çox gözəl və bu arada, Aynur, mən hörmətli tamaşaçılarımıza bildirmək istəyirəm ki, bizim informasiya dəstəyimizi biləsiniz. İnternet saytımız belədir. favorittv.com və favorittv.az. Bax, bu bizim internet saytımızdır. Verilişimizlə bağlı bütün şərhlərinizi, təkliflərinizi, suallarınızı bizə ünvanlaya bilərsiniz. Ola bilər ki, sağlamlıqla bağlı həkimlərimizə hər hansı bir sualınız var. Buyurun, suallarınızı da yerləşdirin. Həkimlərimiz mütləq sizin suallarınızı cavablandıracaq. Ola bilər sizin alqı-satqı ilə bağlı, iş yerləri ilə bağlı hər hansı bir elanınız varsa, pulsuz şəkildə sizin elanlarınızı bax, bizim elə internet saytımıza yerləşdirə bilərsiniz. Bu da bizim sizə deyəcəyimiz növbəti bir elan. Bir təşəkkürümü də çatdırmalıyım.
çatdırmaq istəyirəm. Təbii ki, bu ikisimiz də bərabər çatdırmaq istəyirik bu təşəkkürləri. Süpersi gözəllik salonundan. Bax bu gün dünən bu gün bax bizim bu saçımızı, yəni bu makiyajımızı hər zaman mənimlə bərabərdirlər bu gözəl xanımlar. Süpersi gözəllik salonunda çalışan Mehbarə xanım və Nuranə xanım. Dərin təşəkkürlərimi bildirirəm. Bayramımız mübarək olsun deyirəm və ünvanı xatırladıram ki, 3 tarzlı bina ilə üzbəyüz əlaqə nömrələri də 434-65-69. Çox sağ olun bir daha. Və mən bir təşəkkürümüzü də bildirmək istəyirəm. Bizim studiyamızın elə bu dünəndə, bu gündə bax belə gözəl bəzənməsində Lili Art qrupa təşəkkürümüzü bildiririk. Sözsüz ki, Lili Art qrupun o komandanın başçısı olan Aynur xanıma. Doğrudan da əgər siz əzizlərinizin toyunda, düyünündə, xınayaxtı mərasimində, ad günlərində həmin məkanların çox gözəl bəzənməsini, zövqlü olmağını istəyirsinizsə, müraciət edə bilərsiniz Lili Art qrupa. Çünki bu komandada çalışanlar peşəkarlardır. Ən əsası işlərin təcrübəsinə yiyələnmiş insanlardır. Və sizinlə bərabər dizaynerlər, rejissorlar, dekorçular fəaliyyət göstərirlər. Yeri gəlmişkən söyləyim ki, təbii ki, bizim komanda heyətimiz olan bizim Mehriban xanım əfəndir, əvvəssam, həm də gözəl dizaynerimiz. Bax, burada 2-3 rəng çalarlarına yəni üst tutub, elə o çalarlarla da məni bax, bu günləri kömək edib ki, bu rənglərdə geyinim, qırmızı, qızılı və yaşıl bu illərin ən gözəl rəngləridir. Təşəkkür edirəm, bütün komanda heyətimi təbrik edirəm. Bizə də uğurlar arz edirəm. Çox sağ olun. Xalqımızı bayram münasibəti ilə təbrik etmək istəyirəm. Bu mənim ilim olmasa da, amma mən hər halda faytonçu olduğuna görə at elə. Andırbaşı bağlı. At elə. Muradınıza çatarsınız. Həmişə at murad deməkdir. Ona görə də hər zaman muradınıza çatarsınız. Təbrik edirəm. Amin. Sizi də uğurlar həmişə izləsin 2014-cü ildə. Ölməz Əbülfət Əliyevin Bakıras təsnifi yeni bir nəfəsdə belə deyərdim. Yeni bir versiyada tamaşaçılarımıza təqdim edəyək. Buyurun, bizə böyük məmnuniyyətlə dinləyək. Sən məndən nəzərim, həsrətindən yanıram, yoxdur heç xəbərim. Çəkibdir qəstimə cəllad kimi gözlərim, kaman bir tərəfdəndir, ox yay bir tərəfdən. Çəkibdir qəstimə cəllad kimi gözlərim, kaman bir tərəfdəndir, ox yay bir tərəfdən. Həsrətindəyəm, ey ya, sən ey sevgili dilbər, səndən ayrı salıb, məni yol salım əxyar. Sənin eşqin edibdir, sənin eşqin edibdir, bu aşıq izarı gör necə bimar. Sənin eşqin edibdir, sənin eşqin edibdir, bu aşıq izarı gör necə bimar. Həsrətin yandıracaqdır pərvanələri, qoyma ginən kənarına bir yanələri. Açma ayqı zülfündəki divanələri, bağla ginən bir tərəfdən say bir tərəfdən. Açma ayqı zülfündəki divanələri, bağla ginən bir tərəfdən say bir tərəfdən. Həsrətindəyəm ey ya, sənə ey sevgili dilbər, səndən ayrı salıbdır, məni yol salım əxyar. Sənin eşqin edibdir, sənin eşqin edibdir, bu aşıq izarı gör necə bimar. Sənin eşqin edibdir, sənin eşqin edibdir, bu aşıq izarı gör necə bimar. Sənin eşqin edibdir, sənin eşqin edibdir, bu aşıq izarı gör necə bimar. Sənin eşqin edibdir, sənin eşqin edibdir, bu aşıq izarı.
bekar necə bir mana. Azərbaycanlı Dekabr ayının 31-i Dünya Azərbaycanlıların Həmrəlik günüdür və eyni zamanda yeni il bayramıdır. Mən bu münasibətlə Azərbaycan dövlətini və Dünya Azərbaycanlılarını təbrik edirəm. Və Azərbaycana yeni səfir təyin olunmağımla çox böyük qürur hissi duyuram. Bundan sonra da Azərbaycan və Yaponiya dövlətləri arasında münasibətlərin inkişaf etdirilməsi üçün əlimdən gələni edəcəyim. Çox sevilən bir dəyərli sənətkarımız təşrif buyuracaq indi bizim bax studiyamıza. Dəvət eləyək gözəl xanım, gözəl ana, gözəl sənətkar. Gözəl insan. Gözəl insan və Respublikanın əməkdar artisti, bizim Nüşabə xanım. Təşrif buyurub proqramımıza buyursun səhər-səhər. Nüşabə xanım, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Çox sağ olun, xoş gününüzə gələk. Sabahınız xeyir olsun. Xoş gününüzü hamınızı, sabahınız xeyir. Bizim bayramımız təbrik edirik. Sağ olun, sizin də bayramınızı. Çox gözəl sizə bir şəkil kimi. Maşallah. Gözəl olasın, maşallah. Mən sizin gözəl efriniz vasitəsilə bugün çox gözəl bir gündə, Dünya Azərbaycanlıların həmrəlik günüdür. Bütün dünya Azərbaycanlılarını ürəkdən təbrik edirəm ilk növbədə. Və əlbəttə ki, qarşıdan yeni ilimiz gəlir. Yeni ilimiz bizə uğurlar, xoşbəxtlik, bol-bol ruzu, əmin-amanlıq gətirsin. Hamımızın bayramı mübarək olsun. Amin. Həmçinin sizin. Çıldayan o səsləri dodağından ürəyimə sən ki mənim varlığımsa varlığım benim kimə çıldayan o səsləri dodağından ürəyimə sən ki mənim varlığımsa çekeremiş kükürü kimin bilir.
Bir şey sevda olasın. Çok sağ olun. Ay benim güzel. Buyurun bu konuda. Teşekkür. Güzel kızlarımız, aparıcılarımız. Sizi çok sevirəm. Teşekkür. Size güzel sevdalı günler arzu edirəm. Amin. Ve bizim bayaq dedim de, bizim bütün tamaşaçılarımızı bir daha karşımızdan gelen 2014-cü il münasibetiyle ürəkdən təbrik edirəm, sevirəm onları. Ve İnanın onlar da sizi sevir. Neşkuruhum. Məncə sizi və Lider kanalının rəhbərliyini diqqətinizə görə öz təşəkkürümü bildirirəm və qarşıdan gələn dünya Azərbaycanlılarının həmrəyliyi günü və yeni il münasibəti ilə bütün Azərbaycan xalqını səmim qəlbdən təbrik edirəm. Çox sağ olun. Hörmətli xanımlarımız, bildiyiniz kimi Sanne Group, bax bu yeni il öncəsi sizin üçün İnanistanın istehsalı olan 2014-cü ilin modelləri olan şubalara 50% endirim etmişdi. Bax bu kampaniya Sanne mağazalarında yenidən davam etməkdədir. Ona görə buyurun müraciət edin Sanne mağazasına. Növbəti təşəkkürümüz Alliance Group-adır. Alliance şirkətinədir. Artıq 2004-cü ildən Azərbaycan tikinti bazarında fəaliyyət göstərir. Təbii ki, təmirdən öncə və yaxud da ki bir ev tikdirməmişdən öncə insanlar düşünür ki, bunu kimə həvalə eləyim ki tez bir zamanda və xoş sonluğu ilə, nəticəsi ilə bax, həmin o sahibkarı sevindirsinlər. Artıq bax, bunu düşünməyə ehtiyac yoxdur. Çünki Alliance Group şirkəti bax, bütün təmin edəcək, bütün sizin istəklərinizə, arzularınıza. Olur ki, təmirlə bağlı bir işiniz varsa, düşünmədən Alliance Group'a müraciət edirsiniz. Növbəti təşəkkürlərimizi bildirmək istəyirik əzizlərimiz. Lider beynəlxalq pul köçürtmələrinə, əgər doğmalarınıza, yaxınlarınıza çox rahatlıqla, qısa zaman kəsiyində pul köçürtməsi etmək istəyirsinizsə, buyurun müraciət edin Lider beynəlxalq pul köçürtmələrinə. Telefon nömrələrini ekranlarımızdan görürsünüz. 012 ilə 511 1158 zəng eləyin, əlavə məlumatları toplayın. Bir də informasiya dəstəyimiz olan Favorit saytına təşəkkürümüzü bildirmək istəyirik. Nəzərinizə çatdırın bizim saytımızı favorittv.az, favorittv.com. Bax bu sayt vasitəsilə həm siz bizim, yəni bizim səhər çağı verişinizi dəfələrlə izləmə imkanınız var, izləyə bilərsiniz. Ürəyinizdə olan hər hansısa bir mövzular var ki, biz hələ də toxunmamışıq və yaxud yenə də təkrar istəyirsiniz toxunaq. Odur ki, elə bax orada yaza bilərsiniz. Pulsuz elanlar, ev alqı satqısı ilə bağlı, işə düzəlmə ilə bağlı bax bütün bu elanları da Favorit saytında yerləşdirə bilərsiniz. Əzizlərimiz və biz son olaraq təşəkkürümüzü bildirmək istəyirik Lili Art Qrupa. Çünki dünən də, bugün də bizim studiyamızın çox gözəl bəzənməyində Lili Art Qrupun xüsusi xidməti var. Lili Art Qrupa müraciət edə bilərsiniz. İstər sizin toy düyünüz olsun, istər yaxınlarınızın ad günü olsun, bax bütün bu şənliklərdə çox gözəl dekorçular var, rejissorlar var, dizaynerlər, rəssamlar çalışırlar və sözsüz ki Aynur xanımın başçılığı ilə Aynur xanım sizə təbrik edirik və 2014-cü ildə Lili Art Qrupa yeni uğurlar diləyirik. Belə təvəzzükarlıqdan biraz uzaq olaraq demək istəyirəm ki, doğrudan da hər birinizin yolunuzu gözləyirik biz də Lili Art Qrup komandası olmaqla. Hər birinizi dəvət edirik bizim bax, o möhtəşəm yerimizə və inanın ki, sizin bayramlarınızda, kreativ günlərinizdə, bütün o toy şənliklər hamısı, yəni xına, orada möhtəşəm bir şəkildə, komanda şəklində iştirak edəcəyik və siz də bundan məmnun qalacaqsınız. Əzizlərimiz, bizim proqramımız davam etməkdədir və növbədə olan musiqiçimizi Aynur deyəcək. Deyirəm ki, Aynur anə, ay tamaşaçılar. Bayram olsun, belə aşıq olmasın. Qətiyyən olmasın. Mümkünatı yoxdur. Dəvət edirik, doğrudan da sevimli dostumuzdur. Aşıq Vüqar Mahmud oğlu, alqışlarla. Zərləri səhər üçün saxlamışdım. Hoş gəlmişsin. Bayramın mübarək olsun. Teşəkkürlər. Mən də öz adımdan, bütün Azərbaycan aşıqları adından Azərbaycanlarımızı həmrəli günü münasibətlə təbrik edirəm. Onlara uzun ömür, can sağlığı, həyatda uğurlar arzu edirəm və qarşıdan gələn yəni sabahki günümüzü, yeni ilimizi ürəkdən təbrik edirəm. Biz də təbrik edirik. Bizim Azərbaycan xalqımız. Bütün yaxınlarımızı, doğmalarımızı təbrik edirik və elə aşıq musiqisi ilə davam edirik. Və öz bəstəm olan bir Allah rəhmət eləsin ustad aşığımız Aşıq Şəmşirin sözlərinə bəstələdiyim bir mahnı ilə istəyirəm tamaşaçılarımızı. Böyük məmnun yaşasın ustadlarımız. Buyurun.
Kabaret instrumental ansamblını bir daha belə təbrik edirəm ürəkdən bütün üzvlərini gözəl müşahidə altında. Və bizim hörmətli tamaşaçılarımız, çox hörmətli qonağımız, bizim Azərbaycanımızın ən tanınmış modelyer xanımı Fəxriyə xanım Xələfovadır. Buyurun Fəxriyə xanım. Təbrik ki, bax, bugünkü gözəl gündə, bu bayram əhval ruhiyyəsində Fəxriyə xanımın təbriklərini işitməyə belə öz yeri var. Çox sağ olun əziz gözəl xanımlar, dəvətinizə görə mən çox böyük həvəslə bugün gəlmişəm sizin proqramınıza. Ona görə ki, gözəl bir gündür və bu fürsətdən istifadə edərək mən bütün Azərbaycan xalqını yeni il münasibəti ilə təbrik etmək istəyirəm. Uğurlar, can sağlığı, gözəlliyi arzu etmək istəyirəm. Təşəkkürümüzü bildirik və hörmətli tamaşaçılarımız, diqqətinizə yetirim ki, bu günləri dekabrın ayının 31-də Fəxriyə xanımın ad günüdür. Çox sağ olun. Çox sağ olun. Təbrik edirik. Çox sağ olun. Happy birthday. Təbrik edirik Fəxriyə xanım. Çox sağ olun. Həmişə cavan qalın, həmişə gözəl qalın, həmişə belə gümrah qalın. Və təbii ki, zövqlü xanımsınız. Mən də arzu edirəm ki, bütün gözəl xanımlarımız həmişə bax belə zövqlü geyinsinlər. Təbii ki, Fəxriyə xanım. Sizin sayənizdə. Sayəsində. Çox sağ olun. Və nə arzulamaq istəyirəm? Yeni il çox gözəl yeni dəb tendensiyaları ilə gəlir. Bax bu dəbin Bax, bu dəbin gözəlliklərindən istifadə etmək lazımdır. Bax, bu yeniliklərə can atmaq lazımdır. Ona görə ki, dəb moda bizə hər zaman ancaq xoş əhval ruhiyyə bəxş edir. Bizi gözəl göstərir, bizə uğur gətirir və ən əsası biz çox masir və dinamik görsənirik. Və 2014-cü il at ilidir. Bəli, göy at ilidir. Və hətta deyirlər ki, bəs təbiətdə axı göy at yoxdur. Təbii ki, təbiət Ətdə göy at yoxdur. Sadəcə bu bir astroloji simvolikadır. Amma at dinamikadır. At elegantlıqdır. At idmandır. Muraddır. Yəni ki, uğurdur. Və ona görə bax bu gözəlliklərdən və bu əhval-ruhiyyədən faydalanmaq lazımdır. Və ilin əsas rəngi. Əsas rəngi, bəli, beynəlxalq təşkilat. Pantone adlanır bu beynəlxalq təşkilat. Hər ilin sonunda ilin rəsmi rəngini elan eləyir və bu ilin rəsmi rəngi parlaq orxideya çiçəyinin rəngidir. Bax, sizin bu libas. Diqqət olar, yetirim ki, hörmətli tamaşaçılarımız, haşiyə çıxım ki, mənim bu libasım Fəxriyə xanımın kolleksiyasındadır. Fəxriyə xanım, sizin model qızlarınız kimi görünməsəm də, amma necədir, yaraşır mənə? Yox. Sizin boyunuz, qamətiniz sizə imkan verir ki, siz bax belə bir dəbdə. Və mən çalışdım ki, bax, bugün sizi ilin rəngini simvolizə edən bir rəngə. Necə, elə pudra rəngi. Rəngə qeyindirim. Pudra olar, krem, bir Biraz narıncı, biraz bənövşəyi. Mən sizə də bir kompliment eləyəcəm. Siz də çox düzgün giyinmişsiniz. Ona görə ki, bax, bir neçə rənglə paralel olaraq qırmızı rəng 2014-cü ilin hit rənglərindən biri olacaqdır. Ona görə xanımlar, mən sizə də yaradıcılığınızda, fəaliyyətinizdə uğurlar arzu edirəm. Siz bugün bizə gözəl və xoş əhval ruhiyyə bəxş etdiniz və yeni ildə görüşərik. Əngür növbədə kimdir? İndi növbədə elə bizdən möhtəşəm bir müqayəndir. Bilsən nə boyda boyu var? Kim boy görürsən? Dəvət eləyir də çox intisarda saxlamayaq bizim tamaşaçılarımızı. Mən artıq maraqlandırdım. Çox gözəl Gülbala gəlir, Fərid Abbas Bəyli gəlir. Bu iki qonaqlarımızın demək olar ki, ən yaşca balacası. Ən boyca balacası. Allah saxlasın səni, Fərid. Salamla tamaşaçıları. İlk öncə mən tamaşaçıları salamlayıram. Yeni ili təbrik edirsən. Mamanı, papanı, babanı, nənəni, kim varsamsın təbrik edə bilərsin? Müəllimlərimi təbrik edirəm. Aha, gördün necə başladın? Birinci müəllimlərdən başladın. Kamla Abdullayeva, Gülyaz Məmmədova, Gülyanaq Məmmədova təbrik edirəm mənə. Gəlsin Fəridin Musi. Saçın uzun, parmazlar, gülü sulu,
əziz tamaşaçılarımız, elə sanki mağazalarında siz sadəcə şəxsiyyət vəsiqənizlə və bir şey də yenə də sizlə nəzərinizə çatdırım ki, həm rayon, həm də şəhər qeydiyyatında olan şəxslər sadəcə şəxsiyyət vəsiqələri ilə ilkin ödənişsiz və arayışsız, elə yerindəcə banka getmədən məişət və texnika avadanlıqlarını çox sərfəli kredit şərtlərini ala bilərlər. Bax, məsələ sani mağazalarının. Hərbi qulluqçular, kursantlar, tələbələr də bu şərtlərdən istifadə edə bilərlər və bilirsiniz ki, gözəl xanımlarımız, sani mağazalarında çox dəbli Yunan istehsalı olan xəzərli şubalar var. Və çox az, bax belə, necə deyərlər, vaxtımız, sayılı saatlarımız qalıb ki, bax bu aksiya bitəcək. Çünki bilirsiniz ki, aksiya keçirilirdi ki, 50% endirim şubalarda. Odur ki, elə zaman itirmədən yolunuzu tutursunuz saniyə və elə gedirsiniz, şubaları alırsınız. Bəylərimiz əgər hələ yeni il hədiyyəsi almayıblarsa xanımlarına, odur ki, hələ də gec deyil, yollanın Sani mağazasına və bu gözəl şubaları əldə eləyin. Hörmətli tamaşaçılarımız, növbəti təşəkkürümüzü bildirmək istəyirik Alliance Qrupa. Əgər siz evlərinizin, ofislərinizin, iş yerlərinizin daha gözəl dizayna malik olmağını istəyirsinizsə və yaxud evlərinizin təmirə, tikintiyə ehtiyacı varsa, buyurun müraciət edin Alliance Qrupa. Çünki Alliance Qrupda fəaliyyət göstərən bütün mühəndislər və ustalar doğrudan da işinin peşəkarlarıdır və sizin zövqünüzə uyğun olaraq onlara təklif etdiyiniz məkanı təmir edəcəklər çox gözəl və yenidən sizə qaytaracaqlar. Və növbəti təşəkkürümüz isə Lider pul köçürmə sistemindədir. Əgər yaxınlarınıza, əzizlərinizə, övladlarınıza, uşaqlarınıza, dünyanın harasında olursanızsa olun, sərfəli şərtlərlə tez bir zamanda pul yollamaq istəyirsinizsə, bunu Lider pul köçürmə sistemi vasitəsilə həyata keçirin. Sizə yaxın olan beynəlxalq Lider pul köçürmələrini soruşun və bu məlumatı alacaqsınız. Əlavə olaraq lidermt.ru saytı vasitəsilə və əlaqə nömrələri vasitəsilə siz bütün bax bu məlumatları əldə edə bilərsiniz. Çox gözəl və bu arada Aynur, mən hörmətli tamaşaçılarımıza bildirmək istəyirəm ki, bizim informasiya dəstəyimizi biləsiniz. İnternet saytımız belədir. favorittv.com və favorittv.com Az bax, bu bizim internet saytımızdır. Verilişimizlə bağlı bütün şərhlərinizi, təkliflərinizi, suallarınızı bizə ünvanlaya bilərsiniz. Ola bilər ki, sağlamlıqla bağlı həkimlərimizə hər hansı bir sualınız var. Buyurun, suallarınızı da yerləşdirin. Həkimlərimiz mütləq sizin suallarınızı cavablandıracaq. Ola bilər sizin alqı-satqı ilə bağlı, iş yerləri ilə bağlı hər hansı bir elanınız varsa, pulsuz şəkildə sizin elanlarınızı bax bizim elə internet saytımıza yerləşdirə bilərsiniz. Jelayu. Mən Azərbaycan xalqına bu bayram münasibəti ilə uğurlar, müvəffəqiyyətlər arzu edirəm. Ölkənizə təzə ildə yeni nailiyyətlər diləyirəm. Yeni iliniz mübarək. Növbədə doğrudan da möhtəşəm bir musiqi gələcək. Muğam ifaçımız, bizim xanəndəmiz, elə Muğam müsabiqəsinin laureatı İlkin Əhmədov, həmçinin dostumuz. Alqışlarla qarşılayırıq. Səmanız qeyri olsun. Necəsən? Xoş gəlmişsiniz. Bayramın mübarək olsun. Çox yaxşıyam. Təşəkkür edirəm mən həm sizi, həm bütün bu dəyərli verilişi izləyən bizim tamaşaçıların hər birini ayrılıqda ürəkdən təbrik edirəm bu bayram münasibəti ilə qoy. Hər birinə inşallah bu gələn yenilimiz düşərli olsun inşallah. Həmçinin sizə və səhər-səhər tamaşaçılarımız üçün sizdə möhtəşəm bir ifa istəyirəm. Kimi xoşa bazınlar
İnşallah çok daha güzel günlerde Azerbaycanlılar dayanışma içerisinde olurlar. Azerbaycanlıların ortak sorunlarını Azerbaycanlı kardeşlerimiz bulundukları ülkelerde basına ve siyasi kişilere daha iyi aktarırlar ve sonuçta kazanan yine tüm Azerbaycanlılar olur. Ben bu düşünceler içerisindeyim. Bugünün tekrar tüm Azerbaycanlılara kutlu olmasını diyorum. Bayram proqramımız davam edir və indi elə bir xanım müğənni gələcək ki bizim studiyamıza. Hər dəfə o bizim studiyamıza gələndə burada bir gözəl aləm yaranır. Mən də bir onu demək istəyirəm ki, axır onu bilirəm, bayaqdan ki bu qədər rəqs eləmişik, biraz ayaqlarımız ağrıyır. İmkan indi daha da ağrıyacaq. Çünki o Dağıstan Respublikasından gəlsə də artıq o bizim qızımızdır. Azərbaycanlı. Bəli, bizim qızımızdır. Lider telekanalının qızıdır. Çünki o bizim Dana'dır. Danıçkamızdır. Buyursun, gəlsin Dana. Sabahınız xeyir, hoş gəlmişsiniz. Hoş gördük. Çox sağ olun. Mən sənə ürəkdən təbrik edirəm. Sizin Lider telekanalında yeni ilini təbrik edirəm. Təşəkkür edirəm. İliniz uğurlu olsun. Tamaşaçıların da bayramı mübarək olsun. Mən az danışım, çox oynayım. Buyur. Скажи-ка, черноокая, откуда ты ча? Горянка-горянка, веселая южанка, как наши горы снежные, прекрасная и нежная. Горянка-горянка, веселая южанка, как наши горы снежные, прекрасная и нежная. Горянка-горянка, веселая южанка, как наши горы снежные, прекрасная и нежная. Горянка-горянка, веселая южанка, как наши горы снежные, прекрасная и нежная. Sanıyorum bu yeni yıla her zaman yeni umutları da beraberinde getiren yeni yıla, yeni günlere
çok güzel bir noktadan devam ediyor olacak Azerbaycan. Çünkü birkaç gün önce burada hem Azerbaycan'ımızın hem Azerbaycan Türkiye ve onun ötesinde başka ülkelerin ve özel şirketlerin birlikte ne kadar büyük başarılara imza atabileceklerini gösteren Şahdeniz Faz 2 Nihai Yatırım Anlaşması imzalandı. Cenab-ı Prezident bununla ilgili imza töreninde söylediği gibi 21. yüzyılın projesi olmaya aday bir projeye imza atıldı. Dolayısıyla sanıyorum Azerbaycan zaten çok başarılı geçen Cumhurbaşkanlığı seçimleri de başta olmak üzere bir yılı böylece çok da başarılı bir projeyle onun kesinleştirilmesiyle sonuçladı. Ümit ederim ki önümüzdeki yıl her şeyden evvel tüm Azerbaycanlı kardeşlerimize sağlık, huzur, mutluluk getirsin. Türkiye-Azerbaycan kardeşliği Cenab-ı Prezident Türkiye ziyaretinde ortaya konduğu gibi siyasi iradeye de uygun olarak daha da derinleşsin. Ortak işbirliğimiz, projelerimiz daha da gelişsin. Ve hem Azerbaycanımızın, hem Türkiye'mizin, hem de Türk dünyamızın çok daha büyük başarılara imza attığı bir yıl olsun. Ve karşımdan gelen 2014. At ili münasibetiyle bütün halkımızı təbrik edirəm, can sağlığı, uzun ömür arzulayıram və millətimizə, xalqımıza həmişə at üstündə olmağı arzulayıram. Amin. Unutmaq zor saçlarının, unutmaq zor nəfəsinin ətrini.
Əziz tamaşaçılarımız, baxmayaraq ki biz burada əməlli başlı bayağıdan belə şıdırığı vurduq, rəqs elədik, əhvamız super oldu. Yəqin ki tamaşaçılarımız da bizimlə bir yerdə həm sevindilər, həm şənləndilər, həm rəqs elədilər. Bir sözlə, əgər bircə biraz da olsa sizin əhvalınıza rəqq ata bildiksə də oradan da nə xoşbəxtik biz. Və biz bugünü sizinlə sağollaşacağıq biraz sonra, amma ki İnşallah bu son deyil. Çünki biz bir də sizinlə gələn il görüşəcəyik. İnşallah və hörmətli tamaşaçılarımız doğrudan da bu günləri dekabr ayının 31-i Dünya Azərbaycanlılarının həmrəyliyi günüdür. Gəlin həmişə həmrəy olaq, dost olaq, mehriban olaq, bir-birimizin qədrini bilək. Vətənimizə layiqli övladlar olaq və dünyada yaşayan Azərbaycanlı soydaşlarımızın həmişə fəxr edəcək, qürur duyacaq səslərini sədalarını eşidək. Amin, inşallah bir daha mən xalqıma can sağlığı, xoşbəxtliyi arzu edirəm. 2014-cü il, bax bu at ili hər birimizə uğurlu olsun, düşərli olsun deyirik. Nə ki, bax, ürəyimizdə qalan hansısa bir hislərimiz ki, var ki, istəyirik ki, bax, yeni gələn ildən bəli həyata keçsin. İnşallah arzu edirəm ki, 2014-də bax, bütün bu arzularımız çin olsun. Özünüzə yaxşı baxın, gələn il görüşərik. Görüşənə qədər, özünüzdən müğayyət olun.